Azərbaycan və Türkiyə Respublikaları arasında bağlanmış hərbi sahədə əməkdaşlıq haqqında sazişə əsasən, Bakıda iyunun 28-də başlayan Mustafa Kemal Atatürk 2021 birgə döyüş atışlı taktiki təlimləri davam edir. Bu barədə Müdafiə Nazirliyi rəsmi saytında məlumat yayıb. Məlumatda bildirilir ki, döyüş əməliyyatlarının aparılması zamanı iki ölkə ordularının bölmələrinin qarşılıqlı fəaliyyətinin təkmilləşdirilməsi, komandirlərin hərbi qərar qəbul etmə və bölmələri idarə etmə bacarıqlarının inkişaf etdirilməsi məqsədilə keçirilən təlimlərdə müxtəlif təlim döyüş tapşırıqları icra olunub.